Azərbaycanda insanların məşğulluğunun artırılması, işsizliyin minimuma endirilməsi istiqamətində bir sıra işlər görülür. Ölkədə iş yerlərinin yaradılması üçün özünə məşğulluq proqramları həyata keçirilir. Prezident İlham Əliyev Nazirlər Kabinetinin iclasında bununla bağlı mühüm məqamlara toxunub. Bu barədə studiyamızın qonağı Dövlət Məşğulluq Xidmətinin rəisi Fuad Musayev müzakirə edəcək. Fuad müəllim, xoş gəlmişsiniz studiyamıza. Fuad müəllim, dövlət başçısı da qeyd etdi ki, hər il özünə məşğulluq proqramı çərçivəsində 7000 insanın işlə təmin olunması nəzərdə tutulur, amma tələbat daha çoxdur. Bu artan tələbatın qarşılamaq üçün hansı işlər görülür? Ölkə başçısının rəhbərliyi ilə və ölkə başçısının müəyyən etdiyi sosial-iqtisadi inkişaf strategiyası əsasında ölkənin müxtəlif sahələrində, bütün sahələrində davamlı inkişaf prosesləri həyata keçirilməkdədir və məşğulluq sisteminin inkişaf etdirilməsi, əhalinin sosial müdafiəsinin və sosial təminatının təkmilləşdirilməsi istiqamətində biz ilin əvvəlindən bu yana davamlı ölkə başçısının tapşırıqlarını və islahatlarını müşahidə etməkdə, məşğulluq sisteminin inkişaf etdirilməsi baxımından özdə məşğulluq aləti sözün əsl mənasında çox tərəqqi bir alətdir və 2016-cı ildən yenə də ölkə başçısının təşəbbüsü ilə, sərəncamı ilə başlamış proqramdır və 7000 artıq bu ildə 7000-ə yaxın vətəndaşımızın proqrama cəlb edilməsi nəzərdə tutulmuşdur. Proqramın genişləndirilməsi istiqamətində ölkə başçısı da birinci rübün yekunlarına həsr olunmuş müşavirədə qeyd etdiyi kimi Dünya Bankı ilə artıq danışıqlarımız başlamışdır. Bu, Dünya Bankının ekspertlərinin ölkəyə səfəri təşkil olunub və eyni zamanda da səfər çərçivəsində nazirliyin səlahiyyətli nümayəndələri ilə, eyni də yerlərdə vətəndaşlarla, artıq özünə məşğulluq proqramına cəlb edilmiş vətəndaşlarla görüşlər təşkil edilmişdir və bu əməkdaşlıq çərçivəsində proqramın nəzərə alsaq ki, 30000-ə yaxın artıq müraciət edib vətəndaşlarımız, proqramın genişləndirilməsi nəzərdə tutulur. Həmçinin BMT-nin inkişaf proqramı ilə imzalanmış saziş əsasında bu il 500-ə yaxın vətəndaşımızın, xüsusilə də sosial müdafiəyə xüsusi ehtiyacı olan qrupda olan, əlilliyi olan vətəndaşlarımızın özünə məşğulluğun təşkili istiqamətində də işlər həyata keçiriləcəkdir və sonda isə mən qeyd etmək istəyərdim ki, işsizlikdən sığorta fondu 2018-ci ilin yanvarın 1-dən fəaliyyətə başlamışdır və məşğulluq, yeni məşğulluq alətlərinin tətbiq edilməsi, mövcudların isə səmərəlinin artılması istiqamətində işlər həyata keçirilir və bu proqramların hamısı işsizlikdən sığorta fondu vasitəsilə maliyyələşdirilir və nəzərə alsaq ki, əhalinin gəlirlərinin davamlı artımı biz müşahidə etməkdəyik, ölkə iqtisadiyyatı çox belə deyək də, dayanıqlı templərlə inkişaf edir. Biz proqnozlaşdırdıq ki, işsizlikdən sığorta fondunda gəlirləri davamlı sürətdə artacaqdır və bu artım hesabına da biz nəzər tuturuq ki, istər özünə məşğulluq proqramının genişləndirilməsi, istər digər aktiv məşğulluq alətlərinin tətbiqini biz nəzərdə tuturuq. Fuad müəllim, özünə məşğulluq proqramı çərçivəsində vətəndaşlara müvafiq vasitələr verilir. Onların bu vasitələri düzgün və səmərəli istifadə etməsi baxımından hansı işlər görülür? Yəni, onların əvvəlcədən təlimatlandırılması baxımından. Ölkə başçısı müşavirədə çox düzgün olaraq qeyd elədi ki, bu təşəbbüs bir çox vətəndaşımız tərəfindən sözsüz ki, uğurla reallaşdırılır və həmin vətəndaşların proqramın artıq proqrama qoşulmuş vətəndaşlarımız proqramdan uğurla istifadə edirlər və öz kiçik bizneslərini qura bilirlər. Amma müəyyən hallarda vətəndaşlarımız bu təqdim edilmiş əmlaklardan səmərəli şəkildə istifadə edə bilmirlər və yaxud da ki, proqramın belə deyək də, niyyətindən kənar belə deyək də, satırlar və yaxud da digər belə deyək də, hallar müşahidə olunur. Bunun qarşısının alınması üçün məşğulluq xidməti orqanları tərəfindən yerlərdə qanunla, işsizlikdən sığorta, özür dilərim, məşğulluq haqda qanunda müəyyən edilmiş çərçivədə monitorinqlər həyata keçirilir, dövri monitorinqlər həyata keçirilir. Bu, nəzarət mexanizmlərinin təkmilləşdirilməsi baxımından məşğulluq alt sisteminin tətbiqi çərçivəsində vətəndaşlara təklif edilmiş, verilmiş aktivlərin mütəmadi monitoringi və bu monitoringin nəticələrinin həmin elektron vasitələrdə yerləşdirilməsi, eyni zamanda vətəndaşlarımızla belə deyək də, mərkəzlər arasında sıx ünsiyyətin
təşkil edilməsi, monitorinqlərin daha sıx xarakter alması və eyni zamanda vətəndaşlarımıza biz kiçik bizneslərin quran zaman vergidən vergi orqanlarında qeydiyyatda durmalarını biz təklif edirik. Bu bir şərt olaraq qoyulur və vətəndaşlarımızın artıq gələcəkdə vergi ödəyicisinə çevrilməsi biz nəzərdə tutulur və sözsüz ki də ölkə başçısının tapşırığı nəzərə alınaraq biz mövcud nəzarət mexanizmlərini yenidən nəzərdən keçiriləcəkdir və daha mütərəqqi, daha qabaqcıl yanaşma ilə mövcud nəzarət mexanizmlərinin nəzərdən keçirilməsi də nəzərdə tutulmuşdur. Dövlət başçı çıxışında qeyd etdi ki, işsizliklə mübarizədə ictimai işlərin yaradılması məsələsi də çox mühümdür. Bu istiqamətdə dövlət və özəl sektorda hansı işlər nəzərdə tutulur? Artıq bu ilin əvvəlindən başlayaraq 35 min vətəndaşımız ölkə başçısının sosial məsuliyyətin bölgüsü təşəbbüsü nəzərə alınaraq ödənişli ictimai işlərə cəlb edilmişlər. Bu işlər əsasən təmir, bərpa, abadlıq və bu qəbildən olan sosial xarakterli işlərdir. Və ölkə başçısına qeyd etdiyi kimi bu layihənin əhadə dairəsi genişləndirilməlidir və genişləndiriləcəkdir. Amma burada tək özəl dövlətin bu sosial məsuliyyəti üzərinə götürməsi düzgün olmazdı. Özəl sektorda sahibkarlar da bu sosial təşəbbüsə aktiv şəkildə qoşulmalıdırlar və ölkə başçısında çağırışını nəzərə alaraq əminəm ki, sahibkarlarımız bu sahədə aktivlik nümayiş etdirəcəklər və ilin sonuna qədər 8 minə yaxın sahibkarlar vasitəsilə ictimai işlərin təşkil edilməsi nəzərdə tutulmuşdur və bu əmək bazarında tənzimləmə baxımından qeyri fəal əhalinin məşğulun təmin edilməsi baxımından ölkə başçısı tərəfindən irəli sürülmüş çox mütərəqqi təşəbbüsdür və vətəndaşlarımız da çox aktiv şəkildə bu proqrama qoşulurlar və ilin əvvəlindən 4 ay keçməsinə baxmayaraq artıq 35 mindən artıq vətəndaşımızın istər Bakı, istər regionlarda bu layihəyə qoşulması, proqrama qoşulması layihənin uğrundan və layihənin proqramın zamanında verilmiş, belə deyək də, irəli sürmüş bir addım olduğundan, bir proqram olduğundan xəbər verir və bu çağırışdan sonra da əminəm ki, istər özəl sektor nümayəndələri, istər digər dövlət müəssisələri də bu proqrama belə aktiv şəkildə qoşulub, məşğulluğun, qeyri-fəal əhalinin məşğulluğun təmin edilməsi istiqamətində aktiv şəkildə proqrama dəstək olacaqlar. Çox sağ olun, Fadim Əlim, studiyamızə gəldiyiniz üçün. Təşəkkür. Xatırladaq ki, qonağımız Dövlət Məşğulluq Xidmətinin rəisi Fuad Musayev idi.